Salam əziz izləyicilərim. Bugün sizə Masazırda, Masazırın tam mərkəzində, Orxan Marketin yaxınlığında yerləşən 6 sot torpağın içində olan yaşayışlı bu gözəl mənzili sizə təqdim edirəm. Əzizlərim, bu solda gördüyünüz orada balaca həyət üçün sanduqdur. Ədəbli olsanız həyət üçün. Ev qeyd etdiyim kimi yaşayışlı evdir. Həyətdə arası 50-yə kimi var verə bilir ağaçları. Həyətdə heyvan saxlamaq üçün orada soyuq damı. İndi isə gedək siz evinizlə tanış edir. Əziz izləyicilərim, bu evimizin giriş hissəsidir. Burası hamız ev. Gördüyünüz bu böyük otağımızın qonaq otağıdır. Bura mətbəx. İndi isə çıxalım sizin evini. İkinci mərtəbəsi ilə sizi tanış edin. Bu yatağı otağı. Burada yatağı otağın içinde sanuzel var yine. Bu yine yemeğe otağı. İkinci mertebeden bir de balkonda çıkış var. Əzizlərim, qeyd etdiyim kimi evin qiyməti 128 min manatdır. Real alıcı üçün endirim evi əsasında olacaq. Hər ki, masallah xeyir verirsən.